Salam, hər vaxtınız xeyirli olsun, əziz tamaşaçılar. Müzakirə saatında xoş gördük hər birinizi. Sizinlə mən Elçin Rəhimzadə və verilişimizin bugünkü qonağı Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğludur. Ağasif bəy ilə Azərbaycan Xalq Hərəkatı barədə müzakirələr aparacaq. Bu arada kanalımıza abunə olun və verilişlərimizdən anında xəbərdar olun. Ağasif bəy, xoş gəlmişsiniz. Siz sağ olun, çox sağ olun dəvət edirsiniz. Siz yaxşı olasınız, hər şey yolunda. Şükür. Ağasif bəy, Azərbaycan Xalq Hərəkatından İskəndər Həmidovun xəstələnməsindən sonra çox sayda qopmalar, belə deyək, qopmaların şahidi olduq və son axırıncı VİP sədri Əli Əliyev oldu, səhv etmirəmsə. Bu qopmaların səbəbi nədir və ümumiyyətlə hansı arqument gətirib qopurlar təşkilatına? Bəy, ilk öncə belə məsələni qoyum ki, hələ İskəndər bəyin sağlıq durumu yerində olanda Azərbaycan Xalq Hərəkatı, belə deyərdim, Azərbaycan Xalq Hərəkatından ayrılanlar oldu. Onlar bir qrup halında fəaliyyət göstərdilər 6 nəfər olaraq. Həmin dönəmdə Azərbaycan Xalq Hərəkatının idarə heyəti 26 nəfərdən ibarət idi. Onlardan 6-sı, daha doğrusu 27 nəfər idi. Bir nəfərdə səsləmək hüququ yox idi. O da xaricdə yaşayan şəxs idi, Qurban Məhmədov idi. Yerdə qalan 26-sının səsləmək hüququ var idi. Səsləmək hüququ olanlardan 6-sı ayrıldı. Bu ayrılıq, onların hərəkatı tərk etməsi aprel ayına təsadüf edirdi. 20 nəfər qaldıq, biz yola davam elədik. May ayında Hərəkatın Ali Məclisinin iclasında keçirdik və fəaliyyətimizi bu günə qədər davam elətdiririk. May ayından həm Azərbaycan Xalq Hərəkatına Azərbaycan hakimiyyətinin siyasi təzyiqlərinin artması, yüzlərlə fəalımızın Azərbaycanın müxtəlif regionlarından həbs olunması, Bakıya gətirilməsi və s. arxasınca İskəndər Həmidovun səhərfində problemlərin olması bir qədər durğunluq yaratdı, amma bu bir neçə gün sürdü, deyəldim. Hazırda da Azərbaycan Xalq Hərəkatı fəaliyyətini davam etdirir. Sualınızın Əli Əliyev tərəfinə gəldikdə, Əli Əliyev, Tural Abbaslı, Mülməhmət Məhəlloğlu, Əhməd Oruc və iki daha artıq nəfər, Rəhim Qaziyev və adı yadından çıxan mətləb mütəllimdir. Bunlar bu İskəndər Həmidovun səhhətinə qədər ayrılmışdılar. Özlərinə bir axeyn adına iddiada bulunurdular. Parçalanma Azərbaycan Xalq Hərəkatının daxilində baş verməyib. Parçalanma Azərbaycan Xalq Hərəkatından kənar fəaliyyət göstərən tərəflərdə baş verib. Bu haqda mən bir şey deyəmərəm, onlar konkret özləri bu barədə fikir bildirə bilərlər. Amma düşünürəm ki, ortada mən həmişə sizin kanaldan öncə də Yeni Müsavat TV-nin efirində olanda demişəm ki, həmin o 6 nəfər özü hələ özlüyündə qərar verməyibdi. Yəni, iki cür düşüncə tərzi var. Bir düşüncə tərzi budur ki, iki siyasi partiya bəyan edir ki, biz seçkiyə gedəcəyik. Digər 4 şəxs də bəyan edir ki, biz baykot edəcəyik seçkini. Və bu qurumun perspektivi yoxdur. Daha doğrusu, bu AXN adına iddiada bulunan 6 nəfərin siyasi fəaliyyətinin bu maşdabda perspektivi yoxdur. Və nəticədə də mən dediklərim, o biraz mən demək pis çıxır, amma verdiyim proqnoz özünün doğrultudur. Daha 2 nəfər oradan ayrıldı, buna qədər mətləb mütəllimdə ayrıldı və s. və s. İndi orada real desək 3 nəfər qalıb, biri də bugün sabahdır. Yəni, uğurlar, bacarılarsa davam elətdirsinlər. Azərbaycan Xalq Hərəkatının, mən onu da deyim sizə, parçalanmasına zəmin olmuş hadisə aprel ayında olan o 6 nəfərin ayrılmasına səbəb olan hadisənin iki cavabdeh şəxsi var idi. Qurban Məmmədov və Əhməd Oruc. Qurban Məmmədov hərəkat daxilində öz siyasi ambisiyalarını həyata keçirmək üçün fəaliyyətə keçmişdi və bu barədə də Bakıda AXN-in, Azərbaycan Xalq Hərəkatının idarə heyətinin üzvlərinə məlumatlar daxil olurdu. İkinci şəxs Əhməd Oruc isə Azərbaycan Respublikasının prezident administrasiyası ilə separat işbirliyinə getmişdi. O canlı yayımlar var, durur. Əhməd Oruc əxlaqca bir də sərbiyyəsiz adamdır. Mən bunu açıq deyim.
o Fuad Əliyev Yeni Musavat redaksiyasında olanda zəng edib münasibət bildirməyə bəzən söz söyürdü canlı yayıma. Yəni adamın siyasi tərbiyəsi göz önündə. Və həmin adam elə bir qeyri-stabil adamdır ki, mart ayında bizim Gələcək Azərbaycan Partiyasının qərargahında AXE-nin idarə heyətinin iclası olanda İskəndər Həmidov bu məsələyə epizodik toxundu ki, bizim işimizdə adamlar var, Prezident Apartına gedirdilər, dünən yoxsa gün Prezident Apartında olublar. Söz bunu tutdu. Amma İskəndər bəy atış çəkməmişdi. Dedi İskəndər bəy, Əhməd Oruc cavab olaraq, dedi İskəndər bəy kim nəzərə tutur deyə bilmirəm, Prezident Apartına gedəni belə-belə olsun. Yəni söyüş ifadə elədi öz siyasi qabiliyyətinə yoğun olaraq. 4 gün sonra da 20 saatda çıxdı, dedi ki, bəli, mən Prezident Apartında olmuşam. Yəni, özü şəxsən, özü şəxsən dedi, bəli. İskəndər bəy 20 saatın qonağı idi, bu da telefondan qatıldı, etiraf elədi ki, Prezident Apartında olubdu və sən demək İskəndər Əhmədov maşından düşüb gedib. Yəni, indi bu adam nə tər bir ciddi adam ola bilər, öz-özünü söyən adamdır, belə bir çıxmasın. Yəni, Azərbaycan xalqı həyərdən mən acıyıram, acıyıram ona görə ki, belə bir ciddi, özünü hörmət eləyə bilməyən lideri adına iddialı olan şəxslərin əlində qalıb. AXE-nin bizim tərəfində də fəaliyyət göstərən, mən istəyirəm buna hər tərəfdə cavab verəm, son dövrlərdə 4 nəfər ayrıldı. Bu Rıza Səfərsoy idi, Ramiz Tağıyev idi, Mahmud Əhmədov idi və Bəxtiyar Tuncay idi. O barədə də sizə və izləyicilərinizə məlumat verim ki, bu şəxslər əslində 4 nəfər deyil idi, yəni təşkil edirəm, 6 nəfər idi. Bizdə də öncədən məlumatlar gəlmişdi ki, avqustun 17-si toplantısında bu 6 nəfər nəyin bahasına olursa olsun Azərbaycan Xalq Qərarşahasının rəhbərliyini ələ almağı qabağında məqsəd qoyub və separat danışıqlar aparırlar. O 6 nəfərdən ikisi bu gündə bizimdədir, AXE-nin daxilindədir. Məhz onların xidmətləri sayəsində bu qiyamın qarşısı alındı. Onlar deyəndə mən 2 nəfəri nəzərə tuturam, Ramiz Tağıyev və Rıza Səfərsoyu. Ramiz Tağıyev Prezident Aparatına dəvət olunub, instruksiya edilib, təlimləndirilib, təlimat alıb, AXE-nin rəhbərliyini əl almaqdan ötəri. Təsəvvür gətirin, bizim bütün idarə heyətinin toplantıları ya canlı yayımlanır, ya da canlı yayımlanmasa belə video çəkiliş aparılır. Bu adam hər iclasda Ramiz Tağıyev nəzərə tuturam, durub İskəndər Həmidova bədiyə söyləyirdi. Bir az adı ilə desək, yaltaqlanırdı. Bu video görüntülər hamısı var. Canlılar YouTube-da qalır, qeyri canlılar isə arxivdə. Yaltaqlanırdı. İndi həmin şəxs 18 avqustdan etibarən İskəndər Həmidovun əleyhinə danışır və işarə edir ki, AXE-nin hesabında kimlərsə 2 dənə mənzil alıb, 1 dənə cip alıb. 17 avqustda belə durub İskəndər Həmidovdan telefonla danışanda yaltaqlanırdı. Ki, sizsiz bu ədəşat yoxdur. 18 avqust amma başqa. Yəni, adam siyasi riyakardır. Onun riyakarlığı siz internetdən axtarış versəz, taparsınız. İfşa adlı lider televiziyasının bir filmi var. Həmin filmin baş rolunda oynayır iki şəxs. Bugünkü hakimiyyətin mövqeyini müdafiə edən Daşkəsənin icra başçısı Əhəd Abiyev və bizim bu Ramiz Tağıyev. Və bu adam öz rəhbərlə, lider dediyi şəxsə xəyanət etməyə zamanla öyrəşmiş adamdır. Bu video görüntülər bu gündə Allaha şükür, YouTube-da qalır. Yəni, belə bir şəxsin AXE-nə getməsi, valla tam səmimiyyətimə deyəm, Azərbaycan Xalq Qərarşahasına töhfədir. Mən həmişə bu fikirdə olmuşam, bu indi də belə deyil. Bugün idarə heyətində olan şəxslər də bilir mənim fikrimi. Rıza Səfərsoy da həmçinin, Ramiz Tağıyevlə əl iş birliyində olaraq ortaq Prezident Aparatından gəlmiş tapşırıqları icra edirdilər. İndi mənə üzərimə gəlirlər. Bəli, onu toxunacaqdım. Sizi ittiham eləyir ki, hakimiyyət sizi həmin hərəkətə qəsdən belə deyim, yerləşdirib. Rəsul Quliyevlə sizin əlaqələriniz məhz Rəsul Quliyevin hakimiyyətdə işləməsi ilə əlaqələndirir və belə bir ittiham da var ki, bu ittihamlardan daha ağırı deyərdim. Polis polkovnikindən 30 min manat hər ay pul alırsınız. Onun ittihamlarına, şəxsən Rıza Səfərsoyun ittihamları mediada çox yayıldı. İstəyərdim ona münasibət bildirəsiniz və bir də ümumiyyətlə belə bir təkliflər olubmu? Bəy, sualınıza görə minnətdaram ilk öncə.
aydınlıq gətiriləsi mövzudur. Rıza Səfərsoy da elə bir personadır ki, əvvəl danışdığı ilə axır danışığı bir deyil. Baxın, sizə açıqlama verdiyi zaman o səs yazıları sizdə durur. Belə bir ifadələr işlədir ki, Əvəzli Şaşıroğlu hökumətdən pul alır və İskəndər Həmidovu da şantaj edir. O səs yazı sizdə də durur, kütöv səs yazısında. Əvəzli Şaşıroğlu kimdir ki, İskəndər Həmidovu şantaj etsin? Bu birinci məsələ. İskəndər Həmidov şantaja boyun əyən idisə, təhdidlə ondan danışmaq mümkün idisə, şərtlə danışmaq İskəndər Həmidovla mümkün idisə, elə 95-ci ildə Heydər Əliyevin təhdidləri qarşısında başa yərdi, Heydər Əliyevin şantajı qarşısında başa yərdi, qarşısına qoyulmuş şərtləri qəbul edəyərdi, əgər şərt qəbul edən idisə. Daha gelib 10 il həbsdə niyə yatırdı? Bu, birinci Rıza Səfərsoyun qoyduğu iddia. İkincisi, hətta bəzi yerlərdə deyirlər ki, güvə, mən İskəndər Əmidovu ev həbsində saxlayıram. Yəni, elə gülməli fikirlər, İskəndər Əmidov axıyan idarə heyətinin üzvləri ilə görüşür, məhdud sayda, 6 nəfər, 3 nəfər hissə isə. Hətta əməliyyata girməmişdən qabaq biz münasib bildiyimiz bir yerə toplaşdıq, ona can sağlığı arzuladıq, ondan o da tövsiyələrini verdi və s. İskəndər Əmidov iynə deyil, sancaq deyil ki, itibri tapılmasın. İskəndər Əmidov özünün güvəndiyi şəxslərlə mütəmadi olaraq görüşlər də keçirib Bakıda olduğu vaxtda. Hətta Şamaxıda olduğu vaxtlarda görüşlər keçirib. Həmin bu Rıza Səfərsoy adlı şəxslə görüşməyibsə, İskəndər Əmidov həmin Rıza Səfərsoya güvənmirsə, bu Əvəzli Şaşıroğlunun problemi deyil. O Rıza Səfərsoy Şamaxıda İskəndər bəyi ziyarət eləməyə gedəndə, yəni bir kollektiv bir giriş olmuşdu. Görüb də, danışıb da, indi deyir, Ağaz Şaşıoğlu İskəndər Əmidovu girov saxlayır. Yəni, gülməli şəxsdir, gülməli iddiaları var. Sən İskəndər Əmidovdan üzbüzücə oturmuşsan evində. Hətta orada da Ağaz Şaşıoğlunun xarici olması məsələsindən qoymuşsan. İskəndər Əmidov da cavab verib ki, getsə Ağaz Şaşıoğlu, mən də onunla bərabər gedəcəm. Biz hərəkatı bir yerdə yaratmışıq. Və o şəxsin, Rıza Səfərsoy adlanan şəxsin, axırında may ayında qoşulmuş şəxsdir. Biz hərəkatın təsisçiləri yanvar ayında təhsis protokoluna imza atmış şəxslər. Biz elə belə bərabər hüquqlu şəxslər deyildik Rıza Səfərsoyla. Rıza Səfərsoyla bizi bərabər edən bir idarə heyətindəki fəaliyyətimiz idi. O da idarə heyətinin üzvü idi, mən də. Amma mən hərəkatın qurucularındanam, təsisçilərindənam. İndi Azərbaycan Xalq Hərəkatına yaranından 4 ay sonra qoşulmuş bir şəxs, idarə heyətinə seçdiyimiz bir şəxs təsisçini hərəkatdan uzaqlaşdırmaq istəyir. Gəldi məsələnin digər tərəfinə, mənim pul almaq tərəfimə. Birincisi, 30 min çox azdır. İkincisi, mən satılsaydım, 2015-ci ildə parlament seçkilərində satılardım, parlamentdə deputat mandatım alardım. Və üçüncüsü də, qardaş, bu şəxslərlə danışır. Azərbaycan hakimiyyəti o qədər, belə deyək də, onun Azərbaycanında ifadə edəməyəcəm, üzr istəyirəm. Şeydir deyil ki, onun hansısa bir polis rəisi, kiməsə 30 min pul versin. Əhməd Orucu prezident partiyasına çıxardıqlar, ayda 5 min pul verirlər. İndi bu hakimiyyətin prezident partiyasına 5 min verdiyi halda onun polis rəisi 30 min verərmi? Yəni, bu budur. Bu 5 mini də Əhməd Orucu deyibdir. Ümumiyyətlə, elə təkliflər olursa? Mən səmimi şəkildə deyirəm, mənim xasiyyətimə bələd olan adamlar hakimiyyətdə bələddir. Belə təkliflər indi yox, mən hərbi xidmətə gedənə qədər olub. Həmin vaxt mən çox gənc idim və razılaşmadığıma görə də məni həbs etdilər. 2009-un 10 il bundan öncə avqust ayında, bu da sosial mediada bu dəqiqədə qalır. Mənim barəmdə qonlarıma bir cinayət şaşdılar, sanki mən hərbi xidmətdən yayınmışam və s. və s. Mən də hərbi komissarlığa hər çağırış edirdim və birinci səfər aparılmayanda artıq mən duyuq düşmüşdüm ki, bunlar nəsə mənə quyu qazırlar. Və mən hər dəfə komissarın yanında olanda komissarın gizli, komissarı gizli video çəkilişini edirdim. Komissar deyirdi ki, get, biz səni lazım onu da çağıracaq, sənin plan dolubdur və s. 4 atprafka komissar bu vasitə ilə hər dəfə, 4 dəfə, 4 çağırış. Mənə hərbi xidmətə aparmadı. Günün birində gəlmək evdən həbs elədilər ki, komissar prokurorluğa təqdimat verib, mən hərbidən yayınıram. Mənə də ilkin olaraq 2 ay həbs verildi, 1 ay üzr istəyirəm. İstintaq müddətində mən həbsxanada qalmalıyım, aparıldım Şubalan həbsxanasına. 3 gün həbsdə qaldım,
apellyasiya məhkəməsinə müraciət etdik və həmin o komissarın video görüntülərini təqdim etdik. Apellyasiya məhkəməsi artıq dilemma qarşısında qalıb mənə bəraət verdi, mənə azad etdi. Və Azərbaycan tarixində də bəlkə də yeganə şəxsəm ki, avqust ayının 6-sı hərbi çağırış bitəndən 6 gün sonra mən hərbi xidmətə getmişəm. Həbsdən azad olundum və bilindi ki, mənim hərbi xidmətdən yayınmaq kimi fikrim olmayıb. Hər dəfə getmişəm komissarlığa, video görüntüləri də var idi orada. Mən getdim, sürgün elədi hakimiyyət məni Naxçıvan Muxtar Respublikasına 3093 metr dəniz səviyyəsindən hündür, qar avqust ayının 25-i əriyib bitən bir yerə. Heç rabitə də yox və s. Yeri gəlmişkən Seymur Həzidə məndən eyni taburda xidmət aparıb. O məndən arasa bir 800 metr aşağıda idi. Hərdən biz görüşüb edirdik. Və yeri gəlmişkən sinəfir vasitəsilə də onu və yaxınlarını təbrik edirəm. Biz də təbrik edirik. Yəni, bilirsiniz, və xasiyyətmə hakimiyyət bələddir. Gənc olmağıma baxmayaraq. Hakimiyyət xasiyyətmə bələddir deyəndə mən elə bir təşkilərdə bulunmur. Həmin təşkil bir evədə qazetlərdə qalır. 2008-ci il idi bu. Üzr istəyirəm, 2009-cu ilin mart ayında. Biz hakimiyyət referendumu keçirirdi. Biz Konstitusiya Məhkəməsinin qarşısında buna etiraz aksiyaları təşkil edirdik. Azərbaycan Demokratik Gənclər Hərəkatı, mənim rəhbərliyimlə, Müsavat Gənclər Təşkilatı, Tural Abbaslının rəhbərliyi ilə və s. Məni bir neçə dəfə saxladılar və həmin o 2009-cu ilin mart ayının qəzetlərində qalır və yeni Müsavat qəzetində də bu gedib. Həmin vaxt məni bir polis rəisi ərazi üzrə görüşə çağırmışdı. Səhvdən isə 5-ci bölmənin rəisi idi. Bir nəqədə mənə nə demişdisə, nə təşkilərdə bulunmuşdusa, ki, çəkil bu yoldan, canan oğlansan, 21 yaşım var, hələ 2009-cu ildə. Dekabrda bələdiyyə seçkiləridir, sən ayrıl müxalifətdən, gəl sənə yapa üzv edim. 2009-un dekabrında sən mənə söz verirəm, bir nəqədən bələdiyyə səni seçdirirəm. Yəni, getsəydim, həmin vaxt edərdim, daha gənc idim. Bu 10 il əzab çəkəndən sonra kim mən almaq istəyər? Almaq istəyə bilər, kimə mən satılaram? Heç kəsə. Və satılan adam, hakimiyyətin hansısa bir mənbəsindən pul alan adam bugünkü hakimiyyəti mənim kimi açıq tənqid edə bilərmi? Elə mən sizin efirinizdən, Kanal 13-ün efirindən 2017-ci ildə, 2018-ci ildə sizin arxivlərdə qalır. Açıq şəkildə həmişə demişəm ki, Azərbaycanda olan bütün özbaşınalıqların, cinayətlərin arxasında iki şəxs yanır. Prezident və Prezidentin icra aparatının rəhbəri. Və adlarını da ifadə etmişəm ki, Ramiz Mehdiyev nəzərdə tuturam və İlham Əliyev nəzərdə tuturam. İndi Asif Şaşlıoğluya hansısa məmur, onun xidmət etdiyi şəxsləri mən cinayətdə ittiham edirəm, pul mu verər? Və bu ittihamı irəli sürən adamlar kimlərdir? Mən dəfələrlə prokurorluq orqanlarına istintaqa cəlb olunmuşam, saxta cinayət işlərinə, hətta birində səhv etməmsə siz də gəlmişdiniz. Yoxsa İsmail İslamoğlu idi, polis idarəsinə, prokurorluğun qarşısına dəfələrlə təhdid olunmuşam. Amma mən yolumdan dönməmişəm, yenə də bu bugünkü rejimdə mübarizəmi aparıram. Amma bir prokurorluğa çağırışdan sonra həmin bu Rıza Səfərsoy demokratiya naminə İnqilab Komitəsi yaratmışdı. Ramiz Tariyev ilə bərabər axeyini parçalamaqdan ötəri. Bir prokurorluğa çağırılmaqla qurumların adını dəyişdilər. Qoydular Demokratik Xalq Hərəkatı. İnqilab sözünü oradan çıxartdılar. Bir prokurorluğa çağırılmaqla. Təsəvvür edin, Azərbaycan Xalq Hərəkatından may ayında olan təzyiqlərə siz içində olmamısınız. Bütün rayonlardan yerli fəallarımız həbs olundu. Mütəşəkkil cinayətçilərə qarşı mübarizə göstərdik. Biz şirlandırırdıq, həmin anları bəli, yadınıza gəlir. Jurnalistlər həbs olundu. Jurnalistlər həbs olundu və s. və s. Biz nə Azərbaycan Xalq Hərəkatından imtina etdik. Nə Azərbaycan Xalq Hərəkatının adını dəyişdik, nə prinsiplərini dəyişdik. O günə qədər nə kimi mübarizə aparırdıqsa, ondan sonra da o formadan mübarizə aparmışıq. İndi bir prokurorluğa çağırılmaqla yaratdıqları dırnaqarası qurumun adını dəyişəcək qədər cılız olan insanlar Asif Şaşlıoğlunu və Azərbaycan Xalq Hərəkatını hökuməti işləməkdə ittiham edir. Yəni, bir gülməlidir. Həmin o şəxslər də cəsarət yoxdur İlham Əliyevin adını çəkib tənqid etməyə. Bu qopmaların fonunda, ümumiyyətlə, Azərbaycan Xalq Hərəkatının perspektivini necə görürsünüz? Və bir də, belə deyim, hakimiyyət tərəfindən təkliflər, bunu müzakirə etdik. Xalq Hərəkatına ümumi olaraq hər hansı bir diyalog, kontakta keçmək cəhdləri olub mu hakimiyyət tərəfindən? Məndə bu barədə məlumat yoxdur.
hər halda olsaydı bilərdim. Mən hesab edirəm ki, bəli, Azərbaycan hakimiyyəti düşmən deyil. Bilirsiniz, bizim yanaşmamız Gələcək Azərbaycan Partiyası olaraq belədir. İxtidar müxalifət arasında düşmənçilik aradan qaldırılmalıdır. Amma bu düşmənçiliyin aradan qaldırılması məni hakimiyyəti tənqid etməyi yumuşatması nəticələnə bilməz. Düz işləyəcəklər, düz deyəcəyik. Pis işləyəcəklər, pis deyəcəyik. Amma düşmən deyilik. Biz siyasi rəqibik. Biz siyasi oponentik. Bir siyasi rəqib də, təbii ki, biz iqtidara iddialıyıq, iqtidar olmaq istəyirik. Bugünkü hakimiyyətdən fərqli olaraq Azərbaycanın təbii sərvətlərinə biz sahib çıxmaq istəmirik. Biz Azərbaycan xalqının problemlərinə sahib çıxmaq üçün iqtidar olmaq istəyirik. Bu bizim prinsipdir. Biz rəqibik. Rəqib kimi də bizim əlimizə ilk fürsət düşəndə iqtidarın nöqsanını, eybini cəmiyyətə çatdırmaqdır və elektorat qazanmaqdır. Bu, müxalifət olaraq bizim üzərimizdə olan missiyadır. Bütün dövlətlərdə olduğu kimi. İqtidarın da missiyası bu boşluqları buraxmamaqdan ibarətdir və xalqa xidmətdən ibarətdir. Amma biz düşmən deyilik. Biz sabahları necə ola bilər ki, Araz Şarifoğlu prezident olsun, Azərbaycanın bir nömrəli düşməni erməni ilə oturub Dağlıq Qarabağ məsələsini müzakirə edə bilsin, diyaloğunu apara bilsin. Düşmən dediyimiz on minlərlə insanımızı şəhid etmiş, milyonlarla insanımızı didərcin salmış, ermənilərlə oturub diyaloğu apara bilsin, amma buradan İlham Əliyevlə və onun komandasından diyaloğu apara bilməsin. Cəmiyyətdə avtoritarizmdən demokratiyaya keçir, müxtəlif cəmiyyətlərdə müxtəlif formada olur. Bu inqilabla olur, bu danışıq yolu ilə olur. Yəni, avtoritarizmdən demokratiyaya keçdiyin müxtəlif yolları var. Onlardan da biri diyaloq yoludur. Amma şərtsiz diyaloq, bərabər hüquqlu diyaloq. Mən səni dəvət edeyim, oturum başda yox, qarşı-qarşıya. Prinsipləri öncədən müəyyənləşdirilmiş diyaloq. Və şəxsən, AXEN adına deyirəm və Gələcək Azərbaycan Partiyası adına deyirəm, Azərbaycan Xalq Hərəkatı da, Gələcək Azərbaycan Partiyası da, hərəkata üzv olan siyasi partiyalarda bugünkü hakimiyyətlə diyaloqa hazırdır. Amma ilk üçüncü addımı hakimiyyət atmalıdır. Hakimiyyətin atacaq addım nə olmalıdır? Bütün günahsız həbs edilmiş siyasi məhbusları azad etmək. İlk addımını atsın, buyursun. Top hakimiyyətdədir. Əfv imzalasın, amnistiya imzalasın, nə istəyir imzalasın. 100-dən artıq həbsdə olan əqidə yoldaşlarımızı. Biz hətta həbsdə olan elə insanlar var ki, mənim onlardan, onların da məndən xoşu gəlmir. Amma bizim düşüncəmiz, ədalətsizliyə qarşı mübarizə aparma taktikamız, baxışımız eynidir. Onlar bizim cəbhədaşdır, silahdaşdır. İlk öncə adımı hakimiyyət atsın, bizim şərlənərək həbs edilmiş günahsız qardaşlarımızı azad etsin. Ondan sonra biz oturuq diyaloqa ki, bir jest olundu. Yoxsa bizim tərəfdarlarımızı, dostlarımızı, partiyadaşlarımızı, üzvlərimizi həbs etsin, sonra bizi diyaloqa çağırsın. Adam da bur olaraq. Bəy, İskəndər Həmidovdan danışdıq. Qəribəsi odur ki, İskəndər Həmidovun səhhəti ilə bağlı mediada kifayət qədər məlumat gedib və o, belə deyək, hərəkət daxilində görüşlər keçirilir, amma mediadan, daim mediaya açıq olan bir insan artıq media ilə kontakta girmək istəmir. Və bu, real olaraq onun səhhəti ilə bağlı məlumatların, belə deyim, çatmaması, cəmiyyətə çatmamasına gətirib çıxarır. Elə dünən ANTV-nin çəkilişlərini gördüm, onun palatada, səhv etmirəmsə, çəkilişləri idi. Ümumiyyətlə, nə baş verir, onun səhhətində vəziyyət necədir? Ümumiyyətlə, həqiqətən, çox ağırdır mı vəziyyət? Deməli, bəy, İskəndər bəydə, belə demək mümkünsə, şiş aşkarlanmışdı, müəyyən orqanlarında bədxasəli şişlər aşkarlanmışdı. Amma bədniyabət, belə deyərdim də, onun o tez inkişaf edəni var. Mən tibbi dildə onu deyəməyəcəm, izləyicilər üzrlü saysın. Bir də gec inkişaf edəni var, tez və gec. Bu gec inkişaf edənləndir, amma müəyyən orqanizmlərdə deformasiya uğrayıb, orqanlara daha doğrusu. Həmin orqanın əməliyyat edilməsi nəzərdə tutulurdu, amma ürək əməliyyata dözmürdü. Paralel olaraq ürək əməliyyat olunmalıydı.
ürəkdə də problem var idi. Həkimlər nə deyir? Ona görə İskəndər bəyə həkimlər müalicə yazdı ürəyin gücləndirilməsi üçün. Və ilk öncə dünənlərim İskəndər bəy Həmidov açıq ürək əməliyyatına girdi, çıxdı. İndi hal-hazırda reanimasiyadadır. Yəqin ki, inşallah bu günə sabaha tam normallaşıb palataya köçəcəkdir. Bundan sonra da, indi mən dəqiq bilgim yoxdur, deformasiya uğramış orqanın dəyişdirilməsindən söhbət gedirdi. Yadımdan çıxan orqan adı, açıq deyim, bilirdim. Ona görə orqanın adını deyəmirəm. O orqanında donor tapılmışdı, köçürülməsi nəzərdə tutulurdu. İndi o barədə məlumatım yoxdur ki, ürəkdən sonra bunu həmin o transplantasiyanı da eləyəcəklərmi, orqanı dəyişəcəklərmi? Allah şəfa versin, Türkiyədəki mənbələrlə əlaqə saxlayıram, orada yaxın dostlarımız var. Səhəti nəzarət altındadır, həyatı üçün heç bir təhlükə yoxdur. İnşallah bu ayın sonuna qədər də, uzaq gələn ayın 1-ci 10 gününə qədər də bu əməliyyatdan sonra çıxıb gümrahlaşıb vətənə dönəcək və siyasi fəaliyyətini bərpa edəcəkdir. Hər hansısa bir force major səhətində problem olmasın. İnşallah biz də İskəndər bəyə şəfa diləyirik, çünki doğrudan da dəyərli insandır biz üçün. Təbii ki. İnsanları, belə deyim, maraqlandıran həmişə maliyyə tərəfi olub hər bir təşkilatın və tamaşaçılarımızdan belə bir sual daxil olub ki, Azərbaycan Xalq Hərəkatı, hər bir hərəkat maliyyələşməlidir, yoxsa mövcud ola bilməz. Azərbaycan Xalq Hərəkatı maliyyəsini hardan götürür? Mənbəyi haradır. Bəli. Mənbəyi Azərbaycan Xalq Hərəkatının təsisçiləridir, Azərbaycan Xalq Hərəkatına qoşulmuş siyasi partiyalardır. Misal üçün, Liberal Demokrat Partiyası dövlət qeydiyyatına keçmiş siyasi partiyadır, üzvləri var. İndi mən o partiya haqqında daha detallı deyəmərəm. Üzvü haqqı yığır və s. öz partiyasını ayaqda saxladığı kimi ümumi büdcəyə də Azərbaycan Xalq Hərəkatının ayaqda qalması üçün müəyyən bir tədbir keçiriləndə və s. lazımında köməkli edir. Eyni qayda olaraq Gələcək Azərbaycan Partiyası. Daxildə maliyyələşir, belə deyək. Gələcək Azərbaycan Partiyasının heç vaxt maliyyə problemi olmayıb. Yeri gəlmişkən siz ona toxundunuz, sualın ikincisi də elə oyla bağlı idi ki, Rəsul Quliyevin partiya ilə münasibətləri nə yerdədir, maliyyə dəstəyi verirmi? Ümumiyyətlə, partiyanın, belə deyim də, fəaliyyətində hansı rolu oynayır Rəsul Quliyev? Rəsul bəy, birincisi, Azərbaycan ictimai-siyasi sferasında kifayət qədər çəkisi, nüfuzu olan şəxsdir. Bilirsiniz, biz hərdən gənclər, türkçilər demiş, hafifə alırıq. İnsanların potensialını. Misal üçün, siz də gənc olardınız həmin dönəmlərdə. Mənim amma qarşısa 10 yaşım var idi Rəsul Quliyev ölkəni tərk edəndə, xatırımdadır. Rəsul Quliyev kifayət qədər çəkili. Faktiki ölkə, faktiki və həm de facto, həm de yuri. Ölkənin ikinci şəxsi idi. Prezidentdən sonra həmin vaxt konstitusiyada parlamentin sədri ölkənin ikinci şəxsi idi. Kifayət qədər az bunun parlamentində səlahiyyətlər var idi. Hesablama palatası deyilən bir qurum var. O qurum Milli Məclisin nəzdində fəaliyyət göstərir. Bilmirəm, bilirsiniz, izləyicilər. Hesablama palatasını Rəsul Quliyev yaratdırmışdı. Hətta hesablama palatası prezident aparatında yoxlamalar aparırdı. İndi siz eşidə bilsəniz ki, hesablama palatası prezident aparatında yoxlama aparır, mən həmin gün siyasətə gedirəm. Nəinki indi? 98-ci ildən bəri yoxlanılma aparılmır. Hesablama palatası tərəfindən prezident aparatında. Rəsul Quliyev hakimiyyətə nəzarət mexanizmini həyata keçirən bir şəxs idi və bütün məmurlar ondan ehtiyat edirdi, çəkinirdi. Bunu açıq demək lazımdır. Və belə bir çəkili, vesti, kürək verən insanın, yəni bunu da mən demirəm, həmin Rəsul Quliyev speaker olana qədər işlədiyi zavodun 7000 əməkdaşı olub, onların böyük əksəriyyəti həyatdadır və Xətai rayonunda yaşayırlar. Rəsul Quliyevin adi fəhli üçün nələr etdiyini çox açıq formada da bu gündə dilə gətirib deyirlər. Və məhz Rəsul Quliyevin xidmətlərinin o zavodda vətəndaşlara göstərdiyi, fəhlələrinə verdiyi dəyərin nəticəsi idi ki, 2005-ci ildə Xətaydan deputatlığa namizədliyini verəndə 87% səs yığmışdı. Və hökumət həmin o dairə seçkin nəticələrini saxtaşarlaşdıra belə bilmədi. Yekunda məcbur qalıb dairənin nəticələrini ləğv etdi. Təzən təkrar seçki keçirdi. Yəni, Rəsul Quliyevdən ötəri hər zaman yatırımcı iş adamları olub. Rəsul Quliyevdən zamanında
dəyər görmüş. Rəsul Quliyev kimi fəhlənin qədrini bilən insanın Azərbaycanın yönəticisi olması üçün yönəticisi görməsi arzusunda olan iş adamları var. Onlar bugün bizim də partiyanın üzvləridirlər. İanə verirlər, üzvlük haqqı verirlər və s. və s. və s. Və məhz bunun da sayəsində Gələcək Azərbaycan partiyası ayaqdadır. Həm də ayaqda olmasından ötəri burada nə məsələdir? Yəni, biz bunu belə qabardırıq. Bir siyasi partiyanın fəaliyyət göstərməsi üçün nə lazımdır? Prinsipləri müəyyən olunmuş siyasi partiyanın ətrafında, ideyası ətrafında birləşən komanda lazımdır, şəxslər lazımdır. Bunlar da var və bunlar maaş sistemi ilə fəaliyyət göstərmirlər, könüllü prinsipi ilə, ictimai əsaslar haqqında qanunla fəaliyyət göstərirlər. O iş adamlarının etdiyi köməkliklə biz qərarca saxlayırdıq. Yəni, oturacaq yerimiz var idi, onun komunal ödənişləri var idi, interneti var idi, gecə qərarcaqda qərolçu deyək də, mühafizəçi. Mühafizəçinin maaşı var idi, yerdə qalan kim maaş alırdı ki? Yəni, texniki işlərdən başqa və digər texniki xərclərdən başqa qərarcaqın pulu və komunalını və s. Qərarcaqın partiyasının heç bir belə deyərdim, başqa xərci yoxdur. Onda belə nəticəyə gəlmək olar ki... Misal üçün sözü üzrəsində, o mənim əleyhimə danışan şəxslərdən biri, o Ramiz Tağıyev adlı hökumətin əl oyuncağı olmuş şəxs, deyir ki, Ağası Şarşıoğlu'nun qərarcağı var idi, persona saxlayırdı orada, aylıq bir 30 min civarında o qərarcağın saxlamanına pul gedirdi. 30 min deyirsə simvolik rəqəmdir sizə. Hə, simvolik rəqəmdir, yəni kimin ağlına gəlir, 30 min deyir, gedir. O qərarcaq, siz qərarcaqda bilməm, olmuşsuz, olmamışsınız, amma hər halda Kanal 13-ün nümayəndəsi o vaxtların Cavid bəy gəlib şəkli şey edibdir. Sizin qərarcaqdan bir 5 lirə böyük bir qərarcaq idi, redaksiyanızdan böyük bir 5 lirə qərarcaqımız var idi. Onun da arendası məlum idi, hamı bilirdi, biz neçəyə götürmüşdük, kimdən götürmüşdük, hətta onu da bilirdi. Qərarcaqda partiyanın üzvləri gəlirdi, misal Ramiz Tağıyevi, o eyfarik vəzifə salan nədir? Gəlirdi, görürdü ki, 5-6 nəfər jurnalist orada fəaliyyət göstərir. Nə bilim, qərarcaqda hər dəfə gələndə 30-40 nəfər adam var. Və elə bilir ki, bunların hamısına pul verilir. Özünün ətrafında özündən başqa adam yoxdur, yığa bilmir, toparlaya bilmir. Çünki cəmiyyətə heç də verə bilmir. İstifadə olunmuş, artıq tullanmış bu hakimiyyətə lazım olmayan bir fiqurdur. Cəmiyyət də bunun ətrafında getmir, toplaşmır, bizim ətrafımızda toplaşır. Gəlib qərarcaqda adamları görəndə ağlına ilk sanır ki, bunlar pulla gələnlərdir. Bilirsiniz, qanında satılmağa maraq olan, hər şeyi pulla ölçən düşüncə tərzi olan şəxs elə hamını özü kimi görür və bunun məhsulu budur. Onda belə nəticəyə gəlirik ki, Rəsul Quliyev vaxtında çörək verdiyi insanların əli ilə sizə dəstək olur. Rəsul Quliyev olmur, vaxtında Rəsul Quliyevin necə bir dövlət məmuru olduğunu görmüş adamlar, yenidən Azərbaycanı elə görmək arzusunda olan iş adamları dünən də köməkli edib Ağası Şarşıoğluna, bu gün də edib, amma bunu Rəsul Quliyevin istəyilə etmirlər. Bunu Rəsul Quliyevə görə edirlər. Ağası Şarşıoğlu Rəsul Quliyevin təmsilçisidir. Amma yəni Rəsul Quliyevin maddi imkanları özündə çox ağırdır, elə də yaxşı deyil. Yəni Rəsul Quliyevdən ümumiyyətlə nəinki indi, heç köhnə partiyanın dövründə belə heç bir partiyaya yardım etməyib. Tərəfdarları, təəssübkeşləri onun lider olduğu partiyaya hər zaman köməkli edib. İndi Ağası Şarşıoğlunun günahı deyil ki, Gələcək Azərbaycan Partiyasının tərəfdarları arasında iş adamları da var. Ağası bəy, iki siyasətdə kifayət qədər nüfuzlu olan iki şəxsin adını çəkdik, Rəsul Quliyev və İskəndər Həmidov. Necə düşünürsünüz, İskəndər Həmidovla Rəsul Quliyev bu dəqiqə çiyin-çiyinlə mübarizə, bir yerdə mübarizə apara bilərmi? Nəzərə alsaq ki, İskəndər Həmidova vaxtında uzaqlaşdıran komandanın üzvlərinin biri də Rəsul Quliyev olub. Harada uzaqlaşdıran? Vəzifədən uzaqlaşdıran komandanın üzvlərindən biri olub. Yox, mən burada haşiyə deyim. İskəndər Həmidovu vəzifədən heç kəs uzaqlaşdırmayıb. Hələ Elçi bəy hakimiyyəti dönəmində, aprel ayında İskəndər Həmidov özü SİHə verir, Daxili İşlər Naziri postunda. Və onu da əlavə edim ki, Rəsul Quliyev həmin dönəmdə baş nazirin müavini idi. Elçi bəy hakimiyyətində də paralel olaraq neft şirkətinin rəhbəri idi. Paralel olaraq zavod rəhbəri idi. Əbülfəz Elçi bəy iqtidarında Əbülfəz Elçi bəyin təyin etdiyi Daxili İşlər Naziri
İskəndər Əmidov, Əbülfəz Elçibəyin Mirşahinə verdiyi hətta müsahibə var. Sağlığında Kəlbəcərin işğalından sonra artıq Daxili İşlər Nazirliyinin əməkdaşlarına komanda verə bilmədiyini, bu vəzifəni apara bilmədiyini səbəb göstərərək istifa ərizəsi təqdim etdiyini və istifasının qəbul edilməsini Elçibəydən xahiş etdiyini bildirib. Yəni, bu Əbülfəz Elçibəyin sağlığında səslənildiyi fikirdir. Və Əbülfəz Elçibəy israrla qalmasını rica edib və s. Artıq İskəndər bəyin psixoloji olaraq durumunu gördükdən sonra Əbülfəz Elçibəy İskəndərin dul vəzifəni azad edib. Bu vəzifədən, İskəndər bəy vəzifədən gedəndən 2 ay sonra, yəni iyun ayının 15-dən sonra məlum hadisələr baş verib, Əbülfəz bəy başını tərk edib, Heydərliyev gəlib, İskəndər bəy həmin vaxt deputat idi. 93-cü ilin aprelində istifa verəndən sonra da xalq deputatı kimi fəaliyyətini göstərirdi. Yəni onun vəzifədən azad olunmasında Rəsul Quliyevin heç bir rolu olmayıb. Özü istifa verib. Elçibəy iqtidarı dələ. Gəldi məsələn digər tərəfinə biz bu gün AXRİN formatında fəaliyyət göstərdik. Xalqın rifahı naminə, ümumilli problemlərimizin həlli naminə. Burada şəxsi münasibətləri kənara qoymaq lazımdır, biz hesab edirik. Və bu günlərin bizim Azərbaycan Xalq Hərəkatı altında Gələcək Azərbaycan Partiyası olaraq Rəsul Quliyevin lideri olduğu siyasi partiyanın İskəndər Əmidovun ideya müəllifi olduğu bir qurumda təmsil olunması sizin sualınızın mənə gəlir hər tərəfli cavabıdır. Və mən yenə də bu fikri bir daha xüsus olaraq altını cızaraq səsləndirirəm ki, Azərbaycan müxalifətində çox təəssüflər ki, bir-bir olan şəxsi münasibət siyasi münasibətlər zənninə təsir edir. Mənim sizdən xoşum gəlməyə bilər. Sizin də məndən xoşunuz gəlməyə bilər. Bu normaldır. Amma hədəfimiz birdir. Hədəfimiz ölkədə demokratikləşməyə nail olmaqdır. Ölkə vətəndaşlarının qanunu haqqı olan dövlət büdcəsinin talanmasının bugünkü rejim tərəfindən qarşısını almaqdır. Siz də onu istəyirsiniz, mən də onu istəyirəm. Amma bizim birimizə xoşumuz gəlmir. Bizə nə mani olur istəklərimizi birləşərək həyata keçirməyimizə? İstəklərimizi biz birləşərək həyata keçirək, avtoritar rejimi tarixin arxivindən yollayaq, ondan sonra bir demokratik seçki keçirək, qoy, siz orada namizəd olun, açıq şarşı olan namizəd olsun, qərarı isə xalq versin. Bizim bir-birimizdən yəni də xoşumuz gəlməz. Mən sizin olun müxalifətiniz, ya siz olun mənim müxalifətim. Burada nə var ki? Bölünməz nə var ki? Biz niyə birləşə bilmirik? Axı, hamımızın məqsədi eynidir. Birləşmək, ümumiyyətlə, bu dəqiqə deyərdim ki, həm müxalifətli xalq olaraq hamımızın problemidir və tez-tez də bizi geriyə atan bir problemdir. Çox təəssüflər ki, hər dəfə yeni birlik, yeni parçalanmanın təməlini qoyub Azərbaycanda. Bu tarix boyu belə olur. 98-ci ildən üzü bəli. Azərbaycan bəy, hərəkatınızın rəsmi qurumu olan, rəsmi media qurumu olan ANTV bugünlərdə çox xoşa gəlməz bir hadisə baş verdi və kanal onun üçün YouTube kanalını şikayət etdi. Deyirlər ki, kanal sizindir, Bra. Belə bir fikirlər var. Ümumiyyətlə, bu, belə deyim, şikayətlənməyə, birlikdən danışdıq da, belə deyim. Buna münasibətiniz sizin necədir? Bəy, birinci məsələ belə qoyaq ki, kanal olmuş müxalif siyasi partiya deyil. Biz siyasi partiyaların birliyindən danışırdıq. İkincisi, ANTV dediyiniz kanal Arşiv Şarşıoğlu'ya məxsus deyil. Bunun domeninin, hostinginin kimə aid olduğunu yoxlamaq çox asandır. İnternet üzərindən domen az saytına daxil olaraq, ANTV az yazaraq, ANTV azın domeninin müəllifi, rəsmi müəllifinin kim olduğunu görə bilərsiniz. ANTV azın Arşiv Şarşıoğlu ilə bağlayan iki səbəb olub. Bu səbəblərdən biri ANTV azın bizim qərargahda fəaliyyət göstərməsi olub. Necə ki, Kanal 13 zamanında Ümid Partiyasının qərargahında fəaliyyət göstərib. Bu demək idi ki, Kanal 13 İqbal Qazadənindir. Təbii ki, yox. Və yaxud Ümid Partiyasındır. Təbii ki, yox. Kanal 13-ün yaşadığı bir həyatı ANTV yaşayıb. Bizim qərargahda fəaliyyət göstərib. Gəlib gedən şəxs də görüb ki, həmin bu adını çəkdiyiniz TV Gələcək Azərbaycan Partiyasının qərargahında oturur. Demək ki, bir bağlılıqları var. Bu, amma belə olmuyor. Bənzətməni mən etdim. Kanal 13 necə ki, zamanında Ümid Partiyasının qərargahında fəaliyyət göstərib, ANTV-də həmçin. İkinci bağlılığı da bundan ibarətdir ki, mənim salahiyyətli nümayəndəm Aslan Həmidli, üzr istəyirəm, Aslan Həmidli həmin o saytda çalışır redaktor olaraq. Ailəsinə külə pul aparır. İndi mənim hansısa üzvüm, misal üçün,
təsadüfən gedib hansısa icra hakimiyyətində işləsə, bu demək deyil ki, o icra hakimiyyəti mənə işləyir. Yox, mənim təmsil etdiyim, mənim rəhbər olduğum partiyanı təmsil edən şəxs orada işləyir. Məsəl üçün, həmin o kanalın bir əməkdaşı da vardı, Nurlan Cəfəri, o da bizim partiyanın Yasamal Rayon Təşkilatının sədridir. Həm də o kanalda işləyirdi, əmək qalırdı. Sonra bir müddət sonra onu işdən çıxartdılar ANTV-dən. Getdi APA-da çalışmağa. Bu da sosial mediada olubdu. İndi bu deməkdir ki, APA-da ağac şuşaçı olundu, ağac şuşaçı olunur, orada partiyasının adamı varsa, təbii ki, yox. Getdi APA-da çalışmağa. Sonra APA-dan da ayrıldı, bir iki ay işlədikdən sonra təzən ANTV-nin belə deyəlim, rəhbərliyinə danışıq paralar təzən ANTV-yə qayıtdı. Bu televiziyanın adını çəkdiyiniz saytı ağac şuşaçı olaya bağlayan səbəblər yalnız budur, bu olub. Ki bizim qərəcatda biz onlara yer vermişik, onlar da buna jest olaraq xalq qərəcatına media dəstəyi veriblər və əhdlərinə sadiqdirlər, bu gün də davam etdirirlər. Və iki nəfər əməkdaşımız, bizim partiyanın üzvü daha doğrusu, Aslan Həmidli, mənim Salahiyyət nümayəndəm, həmin saytın baş redaktorudur. Şef redaktoru Tofiq Kərimovdur, heç bizim partiya aidiyyatı yoxdur. Nurlan Cəfəri də orada adı bir müxbirdir. Yəni, bizim partiyada iki nəfərin orada çalışmasının səbəb. Bizə bağlı olmasına. Təsəvvür etdim ki, AK Partiyanın üzvü Cavanşir Abbası da yeni Musulaq qəzində çalışır. Bu dəqiqə çalışır. Bu demək deyil ki, Rauf Arifoğlu, hörmətli dostumuz, AK Partiyanın nəzdində fəaliyyət göstərir. Və fərz edək ki, yeni Musulaq qəzində AK Partiyanın qərargahında oturur. Zamanında yeni Musulaq qəzəti Musulaq Partiyasının qərargahında oturanda Musulaq Partiyasından necə media dəstəyi verirdisə, indi artıq media dəstəyi vermir, müstəqil fəaliyyət göstərir. ANTV-də həmçinin, biz nə zaman ola bilər ki, media dəstəyi verməsin. Gəldi məsələnin şikayət tərəfinə, bunu kanalın sahiblərinə gedin, belə deyək də, haqq hesab edin. ANTV, mən gələcək zədur partiyası adına cavab deyəm, sabahlarım Allah etməsin, kanalın üçün elə bir vəziyyət ola bilər ki, bizim gələcək olar, sizə redaksiya olmaz, müraciət olunlar, buyurun deyərik, qurbandır, həmin qələcək, xalqı xidmət etmək üçün nəzərdə tutulur da. Hətta bəzi yoldaşlar var idi, Bakıda ev problemləri var idi. Bəli, gəlib bizim qərargahda qalırdılar. Tam səmimiyyətimlə deyirəm bunu. Və hətta onlardan biri Azərbaycanın görüşəndə rejissoru idi. Adını etik deyil, çəkmək. Çəklişdən sonra deyərəm. Evsizlik səbəbindən bir ay yaxın bizim qərargahda qaldı. Yəni, bu qərargah xalqındır. Şərait varsa, otaq varsa, yer varsa, niyə verməyək? İnqilab çağırışları sosial şəbəkələri bürüyüb bir müddətdir və buna tərəf olanlar və inqilabın dağıdıcı bir şey olub, ona əks gedənlər də var. Siz də bayaq qeyd etdiniz ki, mübarizənin müxtəlif yolları var, mitinglər, inqilablar və dialoglar. Siz bu çağırışlara qoşulursunuzmu? Ümumiyyətlə, sizin bu inqilab çağırışlarına münasibətiniz necədir? Mən sizə səmimi deyim. Çağırış edən insanların içində səmimi və qeyri-səmimi insanlar var. Səmimi insanları mən alqışlayıram. Onlar vətən uğrunda yanırlar. Hər hansısa bir yolla Azərbaycanın dəyişilməsini önlərinə məqsəd qoyublar. Və sırf vicdanla mübarizə aparırlar. Amma bəzi mühacirlər də var ki, dəyiş tutma məşğulurlar. Bu sıraya adlar da çəkmək olar. İndi lazım olsa da deyərəm. Mən də hesab edirəm ki, o saf niyyətlə mübarizə aparan insanlar bu dəyirustların provokasiyasına gedirlər. İnqilab necə olur? Yəni, inqilabın fəlsəfəsi var da. Günü təyin olmuş inqilab olurmu? Tarixdə olubmu bu günə qədər? Olmuyor. Ani qığılcımdan olur. Ani qığılcımdan olur. Əgər günü təyin olmuş inqilab olarsa, təbii ki, o günə hakimiyyət hazırlaşacaq. Burada nəticə olmayacaq, bu boş şey deyil. Gəlin belə götürək. Misir prezidenti Hüsnü Mübarək bilsəydi ki, bazarda göyərti satan bir şəxs özünə udurub yandıracaq və bununla da Misir xalqının heysiyyatı tapdanaraq meydanlara çıxacaq. Mübarək hakimiyyətinə son veriləcək. Mübarək neyin yərdi? O göyərti satan yatıb nazir də qoyardı ki, özü yandırmasın, yandırma özü. Yəni, bu qabaqçıdan bilinən hadisələr deyil. Və yaxud da kim deyə bilərdi ki, Azərbaycan xalqı Topxanı meşəsində
adi bir ağacların kəsilməsinə etiraz olaraq azadlıq meydanından milyonlarla insan axışacaq. Bunu proqnoz etmək mümkün deyil idi. Bakı şəhərində ağac qalmayıb, Azərbaycanın vətəndaşları etiraz etmir, miting keçirtmir, heç vətəndaşlarımızın səsi çıxmır. Nadir hallarda məhəllə cəmaatları öz parklarını qorumağa çıxırlar. Bakının bütün yaşıllığı məhv edilibdir, Azərbaycan xalqı susur. Amma Topxanlı meşəsində 88-ci ildə bir ağacın kəsilməyinə etiraz olaraq azadlıq meydanından milyonlarla insan çıxmışdır. Zaman və milli psixologiya, milli həmin o mühitin, həmin o zamanda olmuş mühitin atmosferi fərqli olur. İndi Azərbaycanda sabahlarım elə bir hadisə baş verər ki, və insanlar meydanlara axışar. Biz düşünərik ki, bu günə qədər bu hadisələr olubdur. Məhz indi niyə xalq etiraz edir? O kütlənin, toplumun bir düşdüyü vəziyyət olur. Həmin o vəziyyətdə bu inqilablar baş verir. Və yaxud da götürək 92-ci ilin 15 may inqilabı, nəli Azərbaycanda. Xalq şübhəsi oturmuş şu qərargahında 14 may Mütəllibov hakimiyyətə qayıdır yenidən. Gecə ilə bir apsaq qərar verilir ki, yürüyüş edirik Milli Məclisə etiraz eləməyə. O yürüyüş zamanında inqilab rəhbərlərinin. Daha heç kəs demir ki, inqilab eləyəcəyi. Hətta ola bilər, onların içində o fikir var idi. Hətta 14 may gecə qərar vermişdilər ki, səhər 15 may Milli Məclisi yürüyüş edəcəyik, Milli Məclisi götürəcəyik, oradan düşəcəyik, Prezident Parkını götürməyə və inqilab eləyəcəyik. Mütəllibov hakimiyyətinə son qoyacaq. Amma bunu elan etməmişdilər ki, biz inqilaba gedirik. Onlar etiraza gedirdilər və götürək elə qonşu Ermənistanı. Məyər Paşinyan tarix mi müəyyənləşdirdi inqilabın? Okay. Bilirsiniz, müştəbihlik deyil bu. Bu bir sizin əlindən hesablanır. Mən bunu da buradan deyib, biz dəyəcələriniz də bilsin. O mühacirətdə olan, əli hakimiyyətin cebində olan Qurban Məmmədov kimi riyakarlar təsəvvür edin, inqilaba çağırış edirlər. Qurban Məmmədovun Bakıda onlarla obyekti onlarla obyektinə deyilmir. Arendadadır. Bu gün də pullar yığılır, gedir Qurban Mədova. Siz bu gün Bakıda inqilabı çağırış etsə, sizə nə edirlər? Anını ləbs edirlər. Anını ləbs edirlər. Bakıda olmasanız belə bir çağırış etsəz, Bakıda ailənizi polisə çağırarlar, təzik edirlər. Praktikada var bu. Praktikada Orduxan Temurxanın ailəsi var. Digər mühacirləri yığıb ailəsindən imtina elətdirmək kimi hallar var. Amma Qurban Mədova çox rahatlıqla inqilaba çağırış edir. İnqilaba çağırış edir. Qurban Mədum başdaşın mülkiyyətinə deyilmir. Tural Abbasının siyasi fəaliyyətinə görə Bakıda Tural Abbasın evini söküblər. Bəli. 2011-2012-ci illərdə. Qurban Mədumun bir obyektinə belə deyilmir. Bir qohumunu belə çağırmırlar. Harasa. Mən buna əlavə edeyim, icazənizdə. Bu nəyə hesablanır? İnsanları, Azərbaycanı dəyişmək istəyən müxalif camini inandırmaqdan ötəri, hətta İlham Əliyevi söylürlər də, açıq təqdimdə edirlər. Özlərinin müxalifliyini inandırmaqdan ötəri, cəmiyyət inansın. Və 17-si noyabr günündən çağırış edirlər. Bütün bu protest elektoratı, Azərbaycanda hakimiyyət dəyişilməsini istəyən müxalif düşüncəli insanlar köçlərdir 17 noyabra. 17 noyabr nə baş verəcək? 17 noyabr hakimiyyətdə hazırlaşır, gün məlum, saat məlum. Həbslər. Həbslər başlayacaq. Siyasi fəallar, heç bu prosesdə rol olmayan, dəstək verməyən insanlar da həbs olunacaq, hansı ki, hakimiyyət onlardan gələcək üçün özünə təhlükə hesab edir. Onlara reprezentə təhlükə edəcək. Belə demək olar mı, bəhanə olacaq? Bəli, bəhanə verməkdə ötərdir bu hakimiyyətə. İkincisi məqsədi isə, ikinci məqsədi isə, xalqın ümidini qırmaqdır növbəti səfər. Axı, mən açıq deyim, bugün hakimiyyətə qıraqdan baxanda hakimiyyətin yaşama limiti düşəndiyi açıq görsənir. Hakimiyyət düşənib. Daha bundan artıq nə qədər idarə edə biləcəyini ki, özü də bilmir. Bu 3 ay olacaq, 5 ay olacaq, 1 il olacaq. Yəni, artıq xalqa danışıla biləsi yalanların hamısı danışılıb. Tükənib, yoxdur. Hə, belə bir vəziyyətdə xalqda da ruhlanma baş verir. Xalqda təşkilatlanma baş verir. Təsəvvür edin ki, 7 aydır hakimiyyət tükəndiyindən mitinglər icazəni daha doğrusu, miting keçirilməsinə yasaq qoyub, qeyri-rəsmi. Nədən qorxursan, bu günə qədər niyə icazə verirdin, indi vermirsən? Demək ki, hakimiyyətin də canında qorxu var. Misal üçün, mənə o günlərdə bir məlumat daxil oldu ki, 2 gün bundan qabaq. Bakı qarnizonu, Bakı şəhər baş polis idarəsi Bakının bütün rayonlarında mitinglərin dağıdılması təlimlərini keçir. Və 2 gün bundan qabaq Qaradağda olub, nə bilim, Binəqədi olur və s. Bakının bütün rayonlarında. Demək ki, hakimiyyətdə də bir qorxu var. Axı, hakimiyyətlə xalqa işlə bağlamır.
bu hakimiyyəti xalq seçməyib, bu xalq hakimiyyətə etimad etmir, hakimiyyət də bu xalqa etimad etmir. Bu normaldır, təbii qanundur. Hakimiyyət də qorxur. Və o siyasi aktivistlərin nə adına tutsun? Daha, bunlar da abur ediblər, narkotiklərini tutmağa, evindən tam çıxartmağa. Bu variantlar artıq süynüdür. Qərb də bunlara inanmır, dünya ictimaiyyəti buna inanmır. Bunların tutduğu adamlar siyasi məhbus kimi, vicdan məhbus kimi dünya tərəfindən tanınır. Hə, elə bir maddə tapıb tutmaq lazımdır ki, qərb müdafiə edə bilməsin. Qərb tutulan şəxsləri müdafiə edəndə Azərbaycan hakimiyyəti desin ki, nədir? Siz mənim hakimiyyətimi yıxmaq istəyən insanları müdafiə edirsiniz. Həm də demək ki, siz mənim hakimiyyətdən getməyimi demək istəyirsiniz. Yəni, mənim hakimiyyətdən getməyimi istəyən insanları, inqilabı yolla yıxmaq istəyən insanları müdafiə etməkdə məqsədiniz nədir? Bir növ qərbi şantaj etsin, narkotiklərini tutmayaraq. Hakimiyyət bunu planlayır. Qurban Məmmədov kimi hər şeyi puldan ölçən, Ramiz Tağıyev kimi hər şeyi puldan ölçən, ləyaqətini bu xalq olan sevgisini pula satmış, bu xalqı satmış insanlar da hər vəcdə çalışırlar ki, bu xalqın hakimiyyəti dəyişmək şansını əldən alsınlar. Təsəvvür edirsiniz mi nə deməkdir? Təsəvvür edin ki, bu şəxslər necə inqilab edəcəklər? Hansı resursdan inqilab edəcəklər? Əllərində struktur yox, partiya yox, təşkilatlanmış bir qüvvə yox. Nə edəcəklər? Çağırışla mı? Xeyr, sadəcə çağırışla hakimiyyətə repressiya maşını işə salmağa zəmin yaratmış olacaqlar. Mən o vicdanlı mühacirlərə buradan sinifirdən səslənirəm. Xalqı uçuruma aparmaq istəyən qurban kimlərinin oyununa gəlməsinlər. İnqilab Azərbaycan xalqının qanuni haqqıdır. Konstitusiyada da açıq göstərilir ki, hakimiyyətin mənbəyi xalqdır. Yəni, xalq toplumsal olaraq meydanlara çıxsa, milyonlarla insan. O hakimiyyətin mənbəyidir. Heç bir polis qüvvəsi, heç bir güc strukturu o xalqı dağıda bilməz. Dövləti cinayətə imza atar, əgər buna cəhd edərsə. Çünki hakimiyyətin mənbəyinə əl qaldırmış olur. İlham Əliyev və yox da qeyri biri, prezident kimdirsə. Niyə Ali Baş Komandandı? Çünki ona o mandatı hakimiyyətin mənbəyi olan xalq verib. Demək ki, həm də o xalq hakimiyyətin mənbəyi olmaq dayanışı Ali Baş Komandandan da yuxarı səlahiyyətə sahib olan toplumdur, qüvvədir, səlahiyyət sahibidir. İndi nə olsun hakimiyyətin üst qatı polisinə, digər qüvvələrinə xalqı dağıt əmri verəcəkdir? Milli, içində ləyaqət hissi olan zabit gizir heyəti, generalist generalları hakimiyyətin mənbəyinə qaldırmayacaq, mən bunu əminəm. Amma bu təbii bir proses olmalıdır. Bunu süni şəkildə çağırışla, sən kimsən ki, gün təyin edəsən, bu xalqın meydana çıxacağı günü təyin edəsən. Buna xalq qərar verəcək. Sən əgər real bu hakimiyyəti dəyişməyini istəyirsənsə, bir siyasi qurum yarat, təşkilatlandır xalqı onun ətrafında, strukturun olsun, bir bazan olsun, həm o bazanı qəfil çıxan hakimiyyəti götdə. Yoxsa belə publik olaraq elanlar vermək nəyə lazımdır, nəyə hesablanır? Yəni, bunu mən ona görə uzun danışdım ki, bizə sizin vasitənizdə 10 minlər baxacaq, bəlkə də 100 minlər baxacaq. Qoy, xalq hər şeyi bilsin, amma onunla bilsin ki, hakimiyyət gedəcək. Bunun qarşısına olmaq mümkün deyil. Bu hakimiyyətin limiti tükənir. Xalq ayıq olmalıdır, səfərbər olmalıdır, kütöv olmalıdır. Hansısa bir siyasi liderin sözünə qulaq asmamalıdır. İstəyir Ağasif Şakiroğlu nəsə desin, istəyir Rəsul Quliyev nəsə desin, istəyir Əli Kərimli nəsə desin. Xalq özü hər şeyi analiz edib qərar versin. Bəlkə də sabahlarım, mən saxlarım. Mənim elə bir planım yoxdur. Sadəcə elə bir şeylə təhdid oluna bilərəm ki, bəlkə də oldu. Ailəmlə, ailə üzvlərimlə. Hərçənd ki, mənim özüm də ailəm də bu vətənə qurbandır. Amma başqaları da mənim üçün düşünmür axı. Başqaları da satıla bilər. Ona görə də hər şey analiz edib özü qərar versin. O meydana çıxacağı günü də özü müəyyənləşdirsin. Bu günləri mən mövzunu dəyişmək istəmirəm və söhbət əsnasında bunu da istəyirəm, sizin diqqətə çatdırım. Azərbaycan dövlətçiliyi təhdid olunur həm də. Azərbaycan suverenliyi təhdid olunur Rusiya tərəfindən. Rusiya Federasiyası yenidən müstəmləkə siyasət aparmaq istəyir. Bu məlumat məndə olduqca mötəbərdir. Bu əli Azərbaycan ictimaiyyətinə çıxmayıbdır. Gəlin, bir paralelliyi aparaq.
izləyiciləriniz də düşünər, siz də düşünərsiniz. Nazarbayevin qəfil istifası nədən ötürü idi? Və yaxud da Türkmənistan prezidentinin naməlum formada itməsi. Bir 10-15 gün sonra da tapıldı. Şimdi nənəsinə ya anasına baş çəkməyə gedib rayona, set olmuyub, gülməlidir. Və yaxud da Azərbaycan prezidentinin itməsi. Bir müddət görsəməməsi. Artıq görsənir. Bunlar hamısı paraleldir. Və MDB məkanında baş verən hadisələrlə bağlıdır. Avqust ayının ortalarında prezidentlərin Soçidə görüşü olası idi. İran prezidenti, Azərbaycan prezidenti və Rusiya prezidenti. Bu görüş niyə ləğv olundu? Bu görüş nəyə görə lazım idi? TANAP layihəsi Rusiyanı niyə narahat edir? TANAP layihəsinin Rusiya alınmamasının ötəri hər şeydir. Və hətta sivil bir qaydada, o sivil qaydanda mən dırnaqlar arasında deyirəm, SSR-i modelində bir devlət qurmaq istəyir. Və Azərbaycan suverenliyinə təhdid edir. Mən hələ açılamadığım çox nüanslar var. Sadəcə indi düşünməmişə zamanı deyil. Azərbaycan xalqı ayıq olmalıdır. Biz nə olsun İlham Əliyevlə rəqibik? Azərbaycanın suverenliyinin qorunması naminə, Azərbaycanın yenidən müstəmləkə olunması naminə lazım olsa İlham Əliyevi dəstəkləmək də lazımdır. Bugünkü hakimiyyəti dəstəkləmək də lazımdır. İlham Əliyev hakimiyyətdən getməlidir deyə Rusun əlində adət olmaq olmaz. Biz o şəhidlərin ruhu bağışlamaz. O şəhidlər minlərlə, şəhidlər, milyonlarla insan 29 il bundan qabaq, 28 il bundan qabaq, 30 il bundan qabaq mübarizə aparmadı. Elə belə yerə şəhid olmadı. Azərbaycan müstəqil olsun deyənə şəhid oldu. İndi yenidən Azərbaycanın müstəmləkə olma təhlükəsi var. Bu təhlükəni heç bir siyasətçi bilənlər də demir. Və bu realdır, çox təhlükəlidir. Və çox təəssüf ki, Azərbaycan müxalifəti daxilində zaman olsa, yəni zamanı gəldikdə daha doğrusu, adını açıqlayacağım. İlham Əliyev hakimiyyətdən keçsin deyə Azərbaycan müstəmləkə olur olsun vecimə deyil. Hər ki, İlham Əliyev hakimiyyətə geçsin, mən Azərbaycan rəhbərli edim deyən insanlar var. Və həmin o şəxslər də yaxın vaxtlarda bir siyasi hərəkət yaradacaqlar. Bunu da anonsunu verirəm. Biləsiniz. Yaxın günlərdə. Müxalifətdən danışdıq. Əli Əhmədov, Yapı Sərbinin mavini Əli Əhmədov günlərdə belə bir çağırış deyərdim edib öz partiyadaşlarına ki, müxalifətə qarşı birləşmək lazımdır. Onun bu çağırışına mən çox adamlardan soruşuram. Hamıya qəribə gəlir ki, erməniyə qarşı birləşmək demək əvəzinə müxalifətə qarşı birləşmək çağırışı olur. Onun bu çağırışına sizin münasibətiniz? Xəmri erməni yuxası ilə yoğrulmuş insanlardan və yaxud da insandan bundan artıq ifadə işlətdirilməsini gözləmək olmaz. Başa düşürsünüz, mən bacardığım qədər çalışıram, kəskin ifadələr işlətməyim. Əli Əhmədov yapın funksioneridir, yapın icra katibidir. Birinci növbədə biz aydınlaşdırmalıyıq ki, Əli Əhmədov bunu yapın funksioneri kimi ifadə edib, yoxsa başnazırın mavini kimi, hökumət üzvü kimi bu ifadəni işlədib. Onu bizim müəyyənləşdirmək imkanımız yoxdur deyənə biz ehtimallar üzərinə danışa bilərik. Yeni Azərbaycan partiyasının funksioneri kimi danışıbsa, həmin o partiyanın təsisçilərindən olan Sirus Təbrizli zamanında, həmin o partiyanın üzvü olmuş şəxs zamanında açıq ifadə etmişdi ki, yap simasız quldurlar partiyasıdır. İndi Sirus Təbrizinin təbirincə desək, simasız quldurların icra aparatının rəhbərindən, simasız quldurlar partiyasının katibindən bundan artıq ifadə gözləmək olardı mı? Adamlara o partiyanın yaradan adamın qoyduğu, verdiyi addır. Baş nazirin mavini kimi bu ifadəni işlədibsə, hökumət üzvü kimi işlədibsə, məyər sirdirmi ki, bugün Azərbaycan hakimiyyətində ermənilərlə qohumluq olan insanlar da təmsil olunur. Və məhz bizdən olmayan Əli Əhmədovun xalqı bizə qarşı səfərbər etməyə çağırması da normaldır. Onun baxışı bucağından. Bizim üçün də
biz əslində normal qəbul etməliyik öz baxış bucağımızdan. Axı bunun qanı qanımızdan, canı canımızdan deyil. Və mən bir başqa frazaya da burada toxunmaq istəyirəm. Mən bayaq sizə az öncə söylədim ki, hakimiyyət yaşama limitini bitiribdi. Əli Əhmədov kimi sabahların digər hakimiyyət nümayəndəsi də belə bir sərsəm ifadə işlədə bilər. İsterik durumdadırlar, isterikadadırlar. Hakimiyyətlərinin sonu gəldiyini onlar bizdən yaxşı bilirlər. Hakimiyyət daxilində klan savaşları gedir. Hakimiyyət daxilində çox ciddi qarşıdurma var. Hakimiyyət daxilində qrupların savaşı açıq müstəviyyə keçir. Və belə bir vəziyyətdə limit də düşənib, beynəlxalq təzyiqlər də var. Gər bir tərəfdən, Rusiya bir tərəfdən ultimatum dilindən danışır. Nümayəndəsini göndərir. Bəli, Patrushevi göndərir. Və başa düşürsünüz, vassaldır. Vassal kimi, canişin kimi rəftar edir Azərbaycanla. Biz buna milli qüvvələr imkan verməyəcəyik. Bugünkü hakimiyyətin içində Əli Əhmədov kimi insanlar imkan vermək istəsədir. Ağzı bəy, təşəkkür edirəm. Mən təşəkkür edirəm. Maraqlı müzakirə apardınız. Mən təşəkkür edirəm. Səlahiyyət haqqınızda görə çox sağ olun. Çox sağ olun. Bugünlük bu qədər əziz tamaşaçılar. Xatırladım ki, verilişimizin bugünkü qonağı Gələcək Azərbaycan Partiyasının sədri Ağasif Şakiroğlu idi. Sağ olun, salamat qalın.